Müslümanlar, hürmetli beyler, hoş gelmişsiniz. Sağ olun ki, bugün bizim halk cephesinin təsis olunmasının 24 illiğini qeyd etmək üçün hamınız buradasınız. Azərbaycanın önəmli siyasi partiyalarının nümayəndələri, Azərbaycanın önəmli ziyalıları, vətəndaş cəmiyyəti təmsilçiləri, bizim mübarizə yoldaşlarımız, Azərbaycan amalı uğrunda bizimlə çiğin-çiğinə mübarizə aparan insanlar, xoş gəlmişsiniz və sağ olun ki, buradasınız. Əvvəlcə istəyirəm ki, biz hamımız ötən illər ərzində sıralarımızı tərk etmiş, dünyasını dəyişmiş bizim əqidə yoldaşlarımızı, başda Azərbaycan Xalq Cəbhəsinin ilk sədri, Azərbaycan Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəy olmaqla bütün dünyasını dəyişmiş əqidə yoldaşlarımızın xatirəsini bir dəqiqəlik kütləyə deyək. Allah rəhmət eləsin. Əziz cəbhəçilər, hörmətli qonaqlarımız, hamınızı bir daha ürəkdən salamlayıram. Bugün bizim üçün çat gündür. Düz 24 il bundan öncə Azərbaycan Xalq Hərəkatının təşkilatı forması olan Xalq Cəbhəsi təsis olunur. Xalq Cəbhəsinin təsis olunması Azərbaycan tarixində hər hansı siyasi partiyanın təsis olunması kimi qiymətləndirilə bilməz. Xalq Cəbhəsinin təsis olunduğu zamanı qısaca xatırlayaq. Azərbaycan torpaqları işğala məruz qalırdı. Azərbaycan xalqının azadlıq, müstəqillik arzusu 70 il idi ki, işğalla nəticələnmişdi, işğal bizə imkan verməmişdi o arzumuzu reallaşdıraq. 70 ildən artıq müddətdə totalitarizm Azərbaycan xalqının ədalət axtarışlarının nəticəsiz qalması ilə nəticələnmişdi. Və bu 70 illik haqsızlıq, ədalətsizlik, hüquqsuzluq, asılılıq, işğalda olmaq hamısı Azərbaycan xalqının qəlbində toplanmışdı, hiddətə çevrilmişdi və o zamanlarda Azərbaycan xalqı hiss edirdi ki, artıq onun özünü qoruma instiktinin özünü qorumasına ehtiyacı var və Azərbaycan Xalq Cəbhəsi məhz Azərbaycan xalqının ona olan təhlükələrə qarşı, təhdidlərə qarşı Azərbaycan xalqının özünü qoruma instiktinin nəticəsi olaraq meydana gəlib, özünü qorumaq üçün, torpaqlarını qorumaq üçün, milli maraqlarını qorumaq üçün, Azərbaycanı azad etmək üçün Azərbaycan xalqının bağrından çıxıb bu təşkilat. Ona görə də bu təşkilat birbaşa Azərbaycan xalqının öz təşkilatıdır. Və mən burada bunu açıq bəyan edə bilərəm ki, ötən müddətin ərzində, baxmayaraq ki, biz artıq 18 ildir, 18 ildir ki, artıq həm də siyasi partiyaya çevrilmişik, amma Azərbaycan Xalq Cəbhəsi etiraf etməliyəm ki, günü bugünə qədər də partiya çərçivəsinə sığışa bilmir. Klassik mənada hansısa bir hədəf qrupunun, hansısa bir təbəqənin təmsilçisi ola bilmir, hansısa konkret bir ideologiyanın başçısı yox. Azərbaycan xalqının ümumi maraqlarının, ümumi dəyərlərinin, milli maraqlarının ifadəçisi olaraq qalır. Ona görə də təxir edirəm ki, Azərbaycan Xalq Cəbhəsi təsisindən bu günə kimi Azərbaycan xalqının təşkilatı olaraq qalır. Əziz dostlar, ötən illər ərzində Azərbaycan Xalq Cəbhəsi çox keşməkeşli yollar keçib, illər yaşayıb, məhrumiyyətlər yaşayıb, çox şərəfli tarix yazıb, ən azı 3 dəfə Xalq Cəbhəsini rəsmən silmək üçün rəsmi hakimiyyət əlindən gələn hər şey eləyib. 20 yanvar hadisələr zamanı Sovet İttifaqının rəhbərliyi,
Müdafiə Nazirliyi rəsmən bəyan edir ki, məqsədi xalq cəbhəsini məhv etməkdir. 93-cü ilin iyun qiyamından sonra çevriliş nəticəsində hakimiyyətə gəlmiş Əliyevlərin əsas hədəfi xalq cəbhəsini məhv etməkdir. Və 2000-ci ildə xalq cəbhəsinin sədri Əbülfəzil Civəy rəhmətə gedəndən sonra yenidən Azərbaycan hakimiyyətinin rəsmi hədəfi xalq cəbhəsini məhv etmək idi. Amma məhz xalqın təşkilatı olduğuna görə, məhz köçü xalqa dayandığına görə, xalqdan güc aldığına görə, bütün bu repressiyaların qarşısında Azərbaycan xalqı bu təşkilatı ayaqda saxlayıb, onu bütün çətinliklərdən, bəlalardan qoruyub, ona görə də bu günlərə gəlib çıxdığımıza görə qədir bilən xalqımıza təşəkkür edirəm. Məhz onun layihəsində biz bu günlərə gəlmişdir. Azərbaycan xalq cəbhəsinin əldə elədiyi uğurlar, xalqa verdiyi xidmət, heç şübhəsiz ki, onun sıralarında birləşmiş 10 minlərlə insanın fədakarlığının nəticəsidir. Və bu yerdə əlbəttə ki, biz Azərbaycan xalq cəbhəsinin ilk sədri, sadəcə sədri olmayan, eyni zamanda milli azadlıq hərəkatının lideri olmuş və Azərbaycan xalq cəbhəsinin formalaşmasında əbəssiz müqayisəyə gəlməz xidmətlər olmuş rəhmətlik Əbülfəzil Elçi bəyi anırıq hörmətlə və onunla bərabər Azərbaycan xalq cəbhəsini qurmuş, onunla bərabər çiğin-çiğinə Azərbaycanı qarış-qarış gəzmiş, bu məhrumiyyətləri yaşamış, başda Azərbaycan xalq cəbhəsinin ilk idarə heyəti olmaqla bütün xalq cəbhəsi veteranların hamısını minnətdarlıqla xatırlayırıq, onların hamısına sağ ol deyirik. Əziz dostlar, Azərbaycan xalq cəbhəsinin bir özəlliyi də, taleyinin özəlliyi də ondadır ki, baxın, ötən illər ərzində bir il, bir ay olmadı ki, Azərbaycan xalq cəbhəsinin xüsusilə 93-cü ildən sonra ötən 20 il ərzində bir il, bir ay olmadı ki, sıralarımızdan siyasi məhbuslarımız olmasın. Yüzlərlə cəbhəçi vətən, millət naminə bu məhrumiyyətləri gözə aldılar, mərdliklə o məhrumiyyətlərə sinə gəldilər, siyasi məhbus ömrü yaşadılar və Azərbaycanda siyasi məhbusların şərəfli imicinin formalaşmasında rol aldılar. Bu gündə bizim bu təsis günümüzü qeyd etdiyimiz məqamda da neçə-neçə cəbhəçi həbsxanalardadır. Amma zaman dəyişib, artıq həbsxanada siyasi məhbus olaraq yalnız cəbhəçilər deyil. Artıq bugün Azərbaycan gəncliyi Azərbaycan xalq cəbhəsi ilə mübarizə aparan partiyalarla bərabərdir və onların da çoxlu sayda məhbusları var. Ona görə də mən bugün istəyirəm ki, sizin hamınızın adından cəbhəçi, müsavatçı, realçı, nidaçı, ilahiyyətçi, partiya sədri olan, siyasətçi olan, jurnalist olan, əqidəsinə görə məhbədə düşmüş, bugün siyasi məhbus həyatı yaşayan o qeyrətli övladlarımızı buradan salamlayaq, onlara xalqımızı mələn edək, onlara yurdumuzu mələn edək. Əziz dostlar, həqiqətən də artıq hiss olunur ki, bizim 10 illər ərzində apardığımız mübarizə öz bəhrəsini verir. Situasiya Azərbaycanın demokratik qüvvələrinin xeyrinə dəyişir. Və bu günləri biz böyük məmnuniyyətlə müşahidə edirik ki, Azərbaycan xalqının ən müxtəlif təbəqələri artıq bu hökumətlə biz öz aramızda belə deyirik. Özümə rəva bilib sizin qarşınızda da belə deyirəm mən bunu ki, mən artıq bugün Azərbaycanın ziyalısı da, hüquqşünası da, vəkili də, vətəndaş cəmiyyəti təmsilçisi də, gənci də, yaşlısı da, hansı bu hökumətlə artıq cəhbəçi kimi danışır. Bugün artıq hiss olunur ki, Azərbaycan cəmiyyəti toparlanır, gücünü bir araya gətirir. Artıq Azərbaycan cəmiyyəti fərqindədir ki, bu haqsızlıq durdurulmalıdır.
bunun tərqindədir və mən bu məqamda xüsusi olaraq vurğulamaq istəyirəm ki, Azərbaycanı əlbəttə ki, bu haqsızlıqla barışmayanlar xilas edəcək. Çin-Çinə mübarizə aparıb, ümumi məqsədlər naminə şəxsi qurum paralarından güzəşdə getməyə bacaranlar xilas edəcək. Azərbaycan xalq cəbhəsi öz mübarizəsində səmimidir. Biz bir ilə yaxın bundan əvvəl dedik ki, indiki şərtlər altında Azərbaycanda demokratik seçki mühiti yoxdur, tək çarə hamının bir araya gəlməsidir, ölkənin demokratik qüvvələrinin bir araya gəlib vahid namizəd irəli sürməsidir. Sonra da biz hamını çağırdıq ki, vahid namizəd üçün bir araya gələk. O zaman kimlər də düşünürdülər ki, bəlkə biz bu kampanyanı öz qararlarımız üçün aparırız. Amma sonra zaman gəlib çatdı, biz o səmimiyyətimizi ortaya qoyduq. İlk şərtlərdən güzəşdə getdik və bildirdik ki, bizim üçün xalqın maraqları hər zaman şəxsi və qrup maraqlarından öndədir. Və indi mən çox şadam ki, bugün bizim burada iştirak edən həmkarlarımızla, dostlarımızla, əqidə yoldaşlarımızla bərabər biz ölkənin demokratik qüvvələrinin milli şurasını qurmuşuq. Milli şurada hamımız çiğin-çiğinəyik və buradan bəyan eləmək istəyirəm ki, Azərbaycan xalq cəbhəsi hər zaman mübarizəsində səmimidir. Bir halda ki, biz yığışdıq, bir araya gəldik, içimizdən vahid namizəd seçdik və buradan bəyan eləmək istəyirəm ki, xalq cəbhəsinin bütün strukturları, xalq cəbhəsinin üzvləri, bütün imkanları, resursları ilə Birləşmiş müxalifətin vahid namizədi Rüstəm İbrahim Beyoğlu'na arxasındadır. Əziz dostlar, Azərbaycan xalq cəbhəsi bizlər üçün böyük bir ailədir. Və mən yenilədim ki, Azərbaycan xalq cəbhəsi Azərbaycan xalqının bağrından çıxmış bir təşkilatdır. Azərbaycan xalqının bütün yaxşı və pis nə deyətləri varsa hamısı xalq cəbhəsindədir. Birbaşa xalqın övladıdır xalq cəbhəsi. Azərbaycan xalqının ailəsinin sütunu bizim xanımlarımızdır. Azərbaycan xalqının ailəsini davamlı edən, etibarlı edən, ailə başçılarının başını düş tutmasına səbəb olan ləyaqətli Azərbaycan xanımlarıdır. Bizim böyük ailəmizdə də belədir. Bizim bu böyük ailəmizdə bizim hər zaman sarsılmaz edən, məğlub edilməz edən, sınmaz edən bizim sıralarımızdakı Azərbaycanın ləyaqətli, qeyrətli, əqidəli xanımlarıdır. Bu fürsətdən istifadə edib olan hamısına öz təşəkkürümü çatdırmaq istəyirəm. Azərbaycanlılar evlatlarını çox sevirlər. Özləri qatlaşdıqları əziyyəti övlətlarına rəva görmürlər. Azərbaycan xalq cəbhəsi də Azərbaycan xalqının bu xüsusiyyətində daşıyır. Biz gənclərimizlə fəxr edirik. Onları çox sevirik. Onlara çox güvənirik. Və bilirik ki, hətta bizim bacarmadıqlarımızda onlar bacaracaqlar. Biz əminirik, qürurluyuq ki, onların cəbhəçi gənclərin sıralarından Azərbaycanın gələcək böyük liderləri yetişəcək. Eşq olsun cəbhəçi gənclərə. Əziz dostlar, eyni zamanda biz elə gənclərimizi çox sevdiyimiz üçün mən artıq veteran hərəkatçılara müraciət edirəm. Azərbaycan xalqına müraciət edirəm. Biz rəva görə bilmərik ki, bu ağır yük, bu ağır məşəqqət həmin gənclərin övladlarımızın çiynində qalsın. Biz toparlanmalıyıq. Biz bu dövləti vurmuşuq. Biz bu dövlətin gəmirər qoruyub saxlamışıq. Bizlər inanırız ki, bu xalq qarşısında xüsusi bir vəzifəmiz var, bir missiyamız var. Xalqın içindən çıxdığımız üçün, xalqın özünü qoruyan istiqbirin məhzul olduğumuz üçün biz inanırız ki, bizim xüsusi vəzifəmiz var. Vətəni, milləti daha çox sevmək, onun üzərinə gələn təhlükələrin qarşısına sinəni vermək,
vətənin, millətin azadlığa, ədalətə qovuşması üçün mümkün olanda onun yanında etmək və nəhayət bu türlü gələcək nəsillərin öhdəsinə bırakmamak naminə Azərbaycana gerçək qurtuluşu gətirməyin naminə bütün hərəkatçı veteranlara təslimləm artıq vaxtdır ölkənin hər yerindən gərəkirsə dünyanın hər yerindən toplanın, gəlin, bu məmləkətə sahib olun və dur uca qızda deyin ki biz bacarmışdıq, bir daha bacaracaq. Əziz dostlar, əziz cəbhəçilər, hamınızı salamlayıram və bütün cəbhəçiləri, bütün hərəkatçıları Azərbaycan Xalq Cəbhəsinin yaranması 24-cü il dönümü münasibətilə təbrik edirəm. İyul doğrudan da xalqımızın tarixində ən şərəfli günlərdən biridir. Çünki məhz həmin gündə Azərbaycan Xalq Cəbhəsi yarandı, xalqımızın müasir tarixində həllici rol oynayan, Azərbaycanın müstəqilliyinin bərpa edilməsində həllici rol oynayan bir təşkilat yarandı. Həmin təşkilat xalq hərəkatının formalaşmasında, mübarizəyə qalxmasında həllici rol oynadı. Mənim üçün 16 iyul həddən artıq önəmli bir gündür və mən cəbhənin yaranması fəaliyyəti ilə bağlı xatirələrimi danışmağa başlasam, burada heç kimə zaman qalmaz. Çünki doğrudan da 80-ci illərin ikinci yarısında Azərbaycan xalqının təşkilatlanması ilə bağlı apardığımız fəaliyyət, cəbhənin yaranması ilə bağlı diskussiyalarımız, söhbətlərimiz, mübarizələrimiz və nəhayət 16 iyulda Əbülfəzilçi bəyin liderliyində silahdaşlarımızla bir yerdə cəbhəni yaratmağımız doğrudan da bizim biografiyamızda ən şərəfli anlardan, günlərdən, dönəmlərdən biriydi. Həmin hərəkat bütün dünyaya səs salmışdır. Həmin hərəkat qısa bir müddətdə 89-un iyulunda yaranmış xalq cəbhəsinin rəhbərlik etdiyi xalq hərəkatı nail olmuşdu ki, 89-cu ilin sonunda Eseri boyda İmperiyanın rəhbərliyi xalq cəbhəsi ilə danışığa getməyə məcbur olmuşdu. Bizdən xahişlər eləməyə, minnətlər eləməyə borçlu olmuşdu ki, hərəkatı dayandıraq, indi İlham Əliyev deyir ki, biraz yavaşlayaq. Çünki hərəkat qısa müddətdə Eseri dağından bir qüvvəyə çevrilmiş. Təsəvvür edin ki, bir sıra başqa respublikalarda xalq hərəkatları bizdən əvvəl fəaliyyətə başlamışdı. Ancaq məhz xalq cəbhəsi 1989-cu ilin sentyabrında, iyunda yarandı sentyabrında, cəmisi 2 aydan sonra Azərbaycan Respublikasının suverenliyi barədə qanun qəbul etdi. Sovet İttifaqında qanun qəbul etdik ki, Azərbaycan Respublikasının qanunları ilə SSR-nin qanunları toqquşduqda Azərbaycanın qanunları ondan üstündür. Azərbaycan Xalq Hərəkatı, Xalq Cəbhəsinin rəhbərliyi altında bu templə, bu sürətlə, bu əzmlə davam edir. Ona görə SSR rəhbərliyi, Xalq Cəbhəsinin rəhbərliyi bizlərlə danışmağa getməyə məcbur olmuşdur. Bugün yenə də bəziləri nadancasına deyirlər ki, SSR da dağılmağa məhkum idi, xalq hərəkatlarının istiqlal mübarizəsində heç bir əhəmiyyəti yox idi. Bu nadanlara biz dəfələrlə cavab vermişik, ona görə onlara cavab verməyə, zaman itirməklə dəyməz. Amma gənclər üçün, xüsusi olaraq, təkcə bir hərəkatçı, cəbhənin yaranmasını iştirak edən bir adam kimi yox, həm də bir tarixçi kimi deyirəm ki, gənclər bilsinlər. Azərbaycanda, Gürcüstanda, Ukraynada, Balçıq respublikalarında xalq hərəkatları olmasaydı, müstəqil yurdu mübarizə olmasaydı, bəlkə də SSR bugünə qədər də davam edəcək. SSR-nin dağılmasında təbii ki, obyektiv şərait, tarixi şərtlər öz rolunu oynayıbdır. Ancaq məhz bu 6 ölkədə, Baltik ölkələri, Azərbaycan, Gürcüstan və Ukraynadakı xalq hərəkatları, istiqlal mübarizəsi SSR-nin dağılmasına həllici olur. Bunu bilməlisiniz. Və bunun, bu mənə gəlir ki, bütün Azərbaycan xalqının fəxr edə biləcəyi bir hadisədir ki, xalqımız müstəqilliyini tarixin hədiyyəsi kimi yox, öz fədakar mübarizəsi ilə qazanır. Sonraki müddətdə də xalq cəbhəsinin fəaliyyəti, minlərlə, on minlərlə xalq cəbhəsi üzvlərinin fədakarlığı doğrudan da o qədər şanlı bir tarix səhifədir ki, bunu danışmaqla, yazmaqla bitməz. Yeri gəlmişkən yazmaq lazımdır.
kitaplar var halk cephesi hakkında, halk hareketi hakkında, o dönem hakkında. Ama yazma kitapların ekseriyetini nadanlar yazdı. Halk cephesini kabullenmeyen, halk hareketini kabullenmeyen, hatta yüreklerinde Azerbaycan istiklalını kabullenmeyen adamlar yazdıkları kitaplar. Ama o kitapları bizler yazmalıyız. Bu yolda olan tarihçiler, alimler yazmalıdır. Biz Cemil Mert'inden gözlüyoruz kitapları. Harekatın veteranlarından gözlüyoruz. O adamlardan ki bu hatırayı yaşayıplar. Bir avaz işlek edildi. Bu tarih yazılmalıdır. Çünkü bu şerefli, şanlı bir tarihtir. Ve onun her bir sayfası bütün halkın ve ayrıca her bir vatandaşın hak vermesine esas veren sayfalardır. Biz çoktan deyilmiş bir sözdür ki biz tarih yaradırız ancak tarihi yazmıyoruz. Ancak tersif ki zaman zaman bu sözlerle razılaşmak lazım. Halkımızın tarihinde çok görkemli insanlar, çok görkemli teşkilatlar, çok görkemli fedakarlıklar olup bu yakın günlerde çok şerefli bir yazıcı Gülseyin Hüseyinoğlu dünyasını değişti, yaşlı vaktinde. Yazıcı kimi de hürmet ederler, defnederler. Ama halkımız bilir mi ki Gülseyin Hüseyinoğlu çavan yaşlarında, 40. yıllarda İsmihan Rahimova, bir grup başka genç ziyarlarla bir yerde Yıldırım adına gizli teşkilat yaratmıştı. Sovyetler Birliği'nde, Sovyet Vakfı'nın Stalin terörü dönümünde Yıldırım adlı gizli teşkilat yaratıp Azerbaycan müstakil yurdunun barzına varırdı. Kız Galası'nın üzerinde üşengi bayrağımızı bucaldan gencimiz ve sonraki mübarizler, Ebülfez Elçi Bey'in 60. 70. yıllardaki mübarizesi, bütün bunlar yazılası, halka çatdırılası heyecanlardır ve biz bunu etmeliyiz. Halk hareketinin yaranmasında, formalaşmasında rolu hizmeti olan yüzlerle insanı ben, en yakın dostum, kardeşim, değerli insanımız kimi karşılayırım. Ve her biri hakkında kitaplar yazılmalı. Azerbaycan Halk Cephesi'nin formalaşmasında, yaranmasında, idare edilmesinde hizmetleri olan Tofik Kasımov gibi, Sabit Bağrov gibi, Hikmet Arslan'da gibi, Edvar Mehmetov gibi, Fena Şeyh'in gibi, Arif Açılı gibi birçok değerli insanlar doğrudan da büyük bir hizmet gösterdiler halkımıza, milletimize. Jurnalistlerimiz Necef Necefov, Ağamalı Sadık Efendi, Mehman Cavadoğlu ve başka değerli jurnalistler. Ziyarlarımız İsmail Şıklı, Bahtiyar Vahabzade, Yusuf Semedoğlu, Sabir İslamkanlı ve başka ziyarlılar ne kadar büyük fedakarlıklar gösterirler, ne kadar risklere gidiyorlar o zaman Azerbaycan halka. Hanımlar Dilara Aliyeva, Navella Hanım, Hanım Merve ve diğer kadınlar ne kadar büyük fedakarlıklar ediblər. Halkın teşkilatlanmasında, kadınların teşkilatlanmasında, harekete koşulmasında rollar olubdur. Gençlerimiz isim yetten demekten değil. İki gençler bilsinler ki o dövrdə 15 yaşdan tutmuş 20-25 yaşa kadar 100 binlerden genç ayakçındı. 100 binlerden genç fedakarlık edildi. Görünmemiş bir fedakarlık, görünmemiş bir kahramanlık. Büyük bir tarihdir bunlar. Ve hoşbahtlıktan bu xat devam ediyor. Bu xat Resulzade Elçi Bey xatidir. Resulzade Elçi Bey yolunun ne olduğunu dert edemeyenler müsabakçılığa dikkat edesinler. 1918 yılında yaranmış Cumhuriyetimize dikkat edesinler. 80. yılların ahırındaki halk hareketinin, halk cephesinin yaranmasına dikkat edesinler. Elçi Bey'in mövqeyine, fəaliyyətinə dikkat edesinler. Ve bunu dikkat edeseler, səmimi insanlar Resulzade Elçi Bey yolunun ne olduğunu dert edecekler. Dert edemek istemeyenler sözleri bilirler. Onlar her zaman halkın esas hattına karşı, Azerbaycan halkının azadlığı, müstəqilliği, rəyaqətli həyat uğrunda mübarizəsinə karşı olmuş insanlar. Onlardan narahat olmağa değmez. Onlar çünkü her zaman nazıktadır. Buradan bakıram Mehman Bey'i görürüm. Tevzuhikar insanlarımız yine de zalın arka taraflarında dayanıklar. Ve birçok doğma tanış yüzleri, sifatları görürüm zalda. Harekata merkezi Bakımızda, paytaxtımızda rehberlik eden, bölgelerde harekatın formalaşmasında, ileri olmasında hem bir oynayan değerli insanlarımızı görürüm. Yani gençlere sözüm budur ki, bilsinler ki Azerbaycan halkı, komünist tarihşünaslığın yazdığı kimi mezlum, fağır bir halk değil. Halkımız kahraman bir halk. Halkımız bütün tarihi boyu azadlık ve layıkat uğrunda mübarizə var. Azerbaycan'ın ağır tarihi, talihi halkımızın mübarizə aparmaması ile bağlı değil. Bu Azerbaycan'ın doğrudan da
dünyanın en önemli mentegelerinden birinde gelirlaşması, doğrudan da bütün dünyanın esas güçlerinin tarihten, en gelin tarihten tutmuş bugüne kadar en büyük devletlerin, güçlerin dikkat merkezinde olmasıyla bağlı. Bize her zaman müstakil gelir kabullenmek, öz hayatımızı yaşamaya mani olmaya çalışırlar. Ama öten yüzyılda iki defa, birinci defa Kastrader dindirildiğinde, ikinci defa Ecibel dindirildiğinde, biz bu büyük kavganı yarıp kavgamızın müstakilliğinden ayrılabilmişiz. Ve ben inanırım ki bugünkü merhalede de biz yine de müstakil kararlar kabul etmeye gücümüz çatacak, irademiz çatacak. Ben hesap edelim ki refsat-ı içmeye yolu giden bütün insanlar ve bütün teşkilatlar müsavvaçlılık ideolojisine bağlı insanlardılar. Ve ben hesap edelim ki halk cephesinin yaranmasında, faaliyetinde hizmet olmuş bütün insanlar bu yolun yolcularıdılar. Ama tabii ki Azerbaycan Halk Cephesi Partisi'nin yerini üstü giydirmek lazım. Bu teşkilat Halk Cephesi'nin tekçe bizim gibi menevi yok hem de hürgü varisi gibi yolunda devam edipti. Azerbaycan'ın müstakilliğin korunmasında, Azerbaycan'ın demokrasi uğrunda mübarizede her zaman mübarizenin önünde olupdu. Cephecilere muhtelif iradlar, tenkitler kenardan deyilebilirler. Ancak cephecilerin fedakarlığı, mübarizliği, ezimkarlığı bence hiç kimde şüphe doğurur ve doğurabilmez. Ben bugün bütün cephecileri, hamınızı bir daha yürekten tebrik ederim. İnanırım ki bizimle bir yerde Müsavat Partisi'nin diğer prinsipiyal bölge tutan gerçek Azerbaycan halkının gerçek geleceği onu kuvvetle bırak güvelerle bir yerde, değerli ziyarlarımızla bir yerde, halkımızla bir yerde, gençlerimizle bir yerde Azerbaycan halk cephesi yine de galebelere çatacak. Galebeleri bir yerde geçebilirsiniz. Tarih tekşe halkların dediği insanların da hayatında, biyografiyasında öz damgasını vurur. 16 yıl bizim için, hamımız için halk cephesinin yaranması gününse, hem de 16 yıl benim Heydar Aliyev rejimlerinden hapsedildiğim gündü. Yani bugün de 20'lik yübreyi hep başlatır benim hepsini. Ben de istedim ki bugün bütün siyasi mevzulara, bizim gençlerimize tutsak, buradan salamlarımızı, tebriklerimizi göndererek, diyelim ki onların metanetli davranışından, mert duruşundan biz duygu alırız, güç alırız. Ve inanırız ki tehditle onlar bizimle bir yerde azadlıkta olacaklar ve kelebe tarihini yazmaya devam edeceğiz. Azerbaycan'ın tarihinde 28 Mayıs gibi bir şerefli gün var. Azerbaycan'ın tarihinde 18 Oktyabr gibi şerefli bir gün var. Bu şerefli günler göğden düşmüyor. Bizim halkımız, halkımızın siyasi teşkilatları yaradıklar. Ve ben inanırım ki Halk Cephesi Partisi ve bizler hamımız bir yerde çok yakın zamanlarda halkımızın tarihine öyle bir gün yazacağız ki hemen gün 28 Mayıs, 18 Oktyabr gibi en şerefli günlerden biri olacak ve bunu biz sizinle birlikte edeceğiz. Eş olsun sizlere, sağ olun, var olun. Tanrı Azerbaycan'ımız olsun. Çok sağ olun Mustafa Bey, teşekkür ederim. Hürmetli Ali Bey, değerli dostlar, cephesçiler, bugün Azerbaycan'ın tarihinde ve tarihinde çok mühim rol oynamış bu teşkilat, Azerbaycan Halk Cephesi'nin yaranış yıl dönümüdür ve 24 yıl için bu 24 yıl zaman itibariyle tarih için bir büyük vakti değil. Ama bu 24 yılda Azerbaycan'ın keşfettiği yol ve bu yolda cephenin rolu bakımından elbette tarih için bu yıllar kıymetli yıllardır. Ve iş ele getirmişti ki 80'inci yılların sonunda halk tarihin sahnesine çıkmıştı. Bu her zaman böyle olur. Halkların hayatında, tarihinde bir sükunetli inkişaf dövrü olur. Bir de öyle coşkun hadiseler olur ki halk tarihin sahnesinde olur. Ve halk tarihi yaradıcısı rolunda çıkıyor. Sözün tam mənasında 80'inci illerin sonunda
90-cı illərin əvvəllərində Azərbaycan xalqı tarixin səhnəsində idi və bu tarixin yaradıcısı kimi çıxış oldu. Və böyük məmnuniyyətlə demək istəyirəm ki, bir çoxları üçün ümidsiz bir əhali təsiri bağışlayan Azərbaycan xalqı 60-cı illərdən başlayaraq özrüdək tarixi prosesində milli və mənəvi baxımdan, mədəni baxımdan elə bir yol keçdi ki, 80-ci illərin sonunda bugün bu zalda dalgalanan üç rəngli ay ulduzlu bayraq ucalan kimi millət böyük bir etiqadla bu bayrağın altına, kölgəsinə toplaşdı. Bilirsiniz, tarix elə gətirib ki, çox müxtəlif bayraqlar deməli, biz görmüşük. Əgər bayraq hansısa bir ideyanı özündə ehtiva etmirsə, o bəlli, yeni və uzunlu olan bir bez parçasından başqa bir şey deyil. Amma bizim qurucu babalarımız sözün tam mənasında millətin keçmişi, bugünü və gələcəyi ilə bağlıdır. Elə bir üst qrubu bayrağa qoxdurublar ki, biz də onun kölgəsinə sığındıq və bundan sonra da Azərbaycan oğulları, Azərbaycan xalqı hələ uzun əsrlər bayrağı, uzun əsrlər boyu bu bayrağın kölgəsinə sığınacaqlar. Və həmin devirdə Azərbaycan Xalq Cəbhəsinin yaranması və ümumxalq hərəkatına rəhbərliyində əlbəttə kimlər üçünsə hərəkat rəhbəri kimi, təşkilat rəhbəri kimi, partiya rəhbəri kimi də ola bilər. Amma mənim üçün daha çox sevimli müəllim xarakteri daşıyan Əbülfəz Elçi bəyi bu günləri buradan anmaq lazımdır. Azərbaycan Xalq Cəbhəsinin qurucularından olan Nəcəf Nəcəfov bu günləri burada böyük səmimiyyətlə və böyük rəhmətlə anmaq lazımdır. Və o ziyalılar ki, bu günləri həyatda yoxdur, hökmən deyildi ki, onlar Xalq Cəbhəsinin rəsmən üzvü deyildi. Amma onlar öz varlıqları ilə, öz mövcudluqları ilə, öz ideya daşıyıcıları olmaqla Azərbaycan Xalq Cəbhəsinin kütləviləşməsində, Azərbaycan Xalq Cəbhəsinin ümumxalq hərəkatına çevrilməsində və Azərbaycan Xalq Cəbhəsinin milləti təmsil etməsi prosesində çox əhəmiyyətli rol oynadı. Və burada bir gözəl bir şuar yazılıb, Azərbaycana müstəqilliyi biz gətirdik. Mən arzu edirəm ki, əvvəla demək istəyirəm ki, müstəqil olmaq və azad olmaq deməkdir. Azərbaycan cəmiyyətinin qarşısında çox böyük bir yol dayanır. Müstəqillikdən azadlığa keçid yolu dayanır. Və mən arzu edirəm və əminəm ki, o yolda bu günlər Azərbaycan Xalq Cəbhəsinin ki, bu dubley tədbirinə toplaşmışıq, bu təşkilat, onunla bir yerdə çiyin-çiyinə çalışan təşkilatlar və bu zalda təmsil olunan təşkilatlar təmin edəcəklər. Biz elə gətirib ki, ötən 20 il bizə çox şey öyrətdi. Və ötən 20 il həm də onu göstərdi ki, işğal altında olan Azərbaycan torpaqlarını azad edə bilməyən Azərbaycan hakimiyyəti düşmənə qarşı edə bilmədiyinin hamısını milli təşkilatlara, milli partiyalara, demokratik qüvvələrə qarşı etdilər. Və ola bilsin ki, bu represiya şəraitində bu partiyaları bəlkə də fiziki cəhətdən biraz zəiflətdilər, amma bunun müqabilində xalqın müxalifəti ilə qarşılaşdılar. Bu günləri Azərbaycan xalqı bu hakimiyyətə qarşı müxalifətdədir. Bu müxalif qüvvələrin önündə də Rüstəm İbrahim bəy o gedir. Olaraq, ilk
ərzində Azərbaycan müxalifət partiyaları, demokratik qüvvələri, Azərbaycan ziyalıları və bütövlükdə müxalif fikrin daşıyıcısı olan Azərbaycan xalqı qarşıdakı seçkilərlə bağlı çox uğurlu bir diskur tapıb və hesab edirəm ki, bu prosesi sona qədər davam etdirməyi bacaracaq. Çünki ilk dəfə olaraq Azərbaycan ziyalı elitasının ən öndə gedən nümayəndələrindən biri Azərbaycan Demokratik Düşərgəsinin namizədi kimi seçkilərə qatılmaq fikrindədir və bu barədə Milli Şuranın müvafiq qərarı olmuşdur. Bu məsələ ilə bağlı sözümü yekunlaşdırıb demək istəyirəm ki, müstəqillikdən azadlığa keçidin düsturu bundadır və ümid edirəm ki, demokratik qüvvələr bunun öhdəsindən gələcək. Əziz hanımlar və bəylər, çox hörmətli silahdaşlarım, qardaşlarım, bacılarım, meydanda biz meydana əziz bacılar, qardaşlar deyə müraciət edirdik. Bugün də o cür müraciət edirəm. Çox sevinirəm ki, Xalq Cəbhəsinin yaranmasından 24 il keçdi. 24 il bu hərəkət ayaqdadır. Çox kədərlənirəm ki, bu 24 ildə biz hələ bəzi arzularımıza bu cəbhənin ilk günlərdən qarşıya qoyulub bəzi niyyətlərə, məqsədlərə çata bilməmişik. Amma bu bir tarixdir və bu tarixi şərəflə yaşayan insanların 20-ci yüzyıl Azərbaycan tarixinin iki böyük qüvvəsi olur. Bu qüvvələrin biri yəni müsavatçı və müsavat hərəkatı 1900 o da bir hərəkatıdır, partiya sınırlarına sığmayan, sədəflərinə sığmayan 18-ci ildə şəhərdə ilk demokratik respublikanın yaranması ilə nəticələndi. İkinci hərəkat Xalq Cəbhəsi hərəkatı idi ki, bugün bizim bütün partiyalarımız hərəkatdan çıxdı və ona görə bu bayram həm də bizim hamımız, bütün partiyalarımızın bayramıdır və bu ikinci hərəkatda 1991-ci ildə yenə Azərbaycanda 18-ci ildə qurulmuş Xalq Cumhuriyyətini bərpa eləmək imkanı verildi. O işin başında dayananlar da bu millətin ən şərəfli insanlarıydı. Bu ikinci mərhələnin başında dayananlar da yenə Azərbaycan tarixinin ən şərəfli insanlarıdır. Mən bugün elçiləyə rəhmət olsun demirəm, mən deyirəm elçiləyə salam olsun. Eşk olsun, çünki elə adamlar var ki, tarixdə elə şəxsiyyətlər var ki, bugün yaşamaq önəmli deyil, bir cisim gəzir yerində. Amma elə insanlar var ki, ona əbədi yaşayır. Tarix durduqca, millət durduqca, milləti dünyaları durduqca yaşayır. Və tarix zaman kiçiklərin başından basıb, böyüyü daha da böyüdəcəkdir. Bunu bir vaxt mən demişdim. Zaman kiçiklər getdikcə kiçildir, quma çevirir, toza çevirir, amma böyüklərin üstünə nə qədər şərt gəlir gəlsin, o böyük getdikcə böyüyür. Ona görə də xalq hərəkatına ləkə vurmaq istəyənlər, 18-20-ci illər hərəkatına ləkə vurmaq istəyənlər, xalq cümhuriyyətinə nə qədər çox olur olsun, onlar ləkə götürməz. Elə ideallar var ki, o ideallara bağlı olan adamların mübarizəsi, ömrü, talihi ölməzdir, əbədidir. O millətin müstəqilliyidir, millətin azadlığıdır, millətin bütövlüyüdür. O ölkədə demokratiyadır, o ölkədə insanların azadlığıdır, söz hüququdur. Kim talihin bu işlərə verirsə, onlar öz ömürlərinin sonsuzluğunu xalq durduqca yaşayacaqlarını təmin edirlər. Ona görə də bizim hərəkat əslində qürur duymalı olduğumuz bir hərəkatdır və mən bu gün o hərəkatı, o günləri çox böyük bir iftiharla yad edirəm. Mən sevinirəm ki, xalqa ilk müraciəti Mehmetli İsmail Şıxlı, Məhməd Araz, sonra Yusuf Səmədoğlu ilə bir yerdə biz fevqalada vəziyyətdə biz müraciət eləmişdik. Xalq hərəkatı əxan, xalq cəbhəsi əxanından birləşir. Bu da tərcümə halımızın bir hissəsidir. Mən sevdiyim çox meydanlarda dostlarımla bir yerdə çəkinmədən söz deyirdik və bugün əslində deməliyəm çox meydanlar da və xalq cəbhəsi də əslində bir universitet idi. Azərbaycan 20-ci yüzyıldə yox, 200 ildə Rusiya bölünəndən və Rusiya birləşəndən sonra onun müstəqilliyi haqqında, azadlıq haqqında, ondan sonra demokratiya haqqında, söz haqqı, azadlıq haqqında
söz demə imkanı tamamilə əlindən alınmışdır. O meydan və xalq cəbhəsi millətə bir universitet qədər dərs edir. Ən kiçik dərslərimizdən tutmuş, ən böyük ideallarımıza qədər hamısı cəbhənin dilindən səsləndi. Və burada Əli bəyin dediyi kimi, o cəbhə bir partiya yaran kimi yaranmadı. Biz sakitcə otururduq və bir də görürdük Azərbaycanın ən uçlar kəndindən nümayəndələr gəlib. Biz cəbhəni yaratmışız, xahiş edirik bizi təşkilata üzv edəsiniz. Yəni, kimsə bir şey belə çəkəcəksiniz. Və bu hərəkat Azərbaycan durduqca, bizim dəftərimiz durduqca bu hərəkətə ehtiyac var. Xalq cəbhəsinə ehtiyac var, düzdür. Xalq cəbhəsi bizdən asılı olmayan səbəblərdən, çünki deyirəm, bu bizim hamımızın tərcümanımızdır. Parçalandı, olsun, amma hər halda bilirsiniz, o ideal yaşayır, cəbhə idealı yaşayır və yaşamalıdır. Nə qədər ki, Azərbaycan parçalanmış vəziyyətdədir. Nə qədər bizim 35 milyonumuz hələ azad deyil. Nə qədər ki, Qarabağ hələ düşmən əlindədir və nə qədər öz içərimizdə hələ millətimizin bütün azadlığı və deməli, demokratiya hüquqlarına qovuşmamışıq. Ona görə əlimiz soyumuz, qolumuz yanımıza düşmədən, ürəyimizin onu soyumadan biz bu yolu getməliyik və davam etdirməliyik. Bilirsiniz, çox qanun, çox hızlı oyunlar gedir. Bugünkü saytlara baxsanız mənim bir yazım var. Deməli, bir daha xırda məsələlər haqqında. Xırda məsələ, qısaca iki şərbə eləndir. Xırda məsələ nədir? Xırda məsələ olur ki, Azərbaycan biri Nisad əyidir. Eseri dağılırdı, Azərbaycan olsa müstəqil olacaq. Yəni, sizin gördüyünüz işlə heç. Xırda məsələ olur ki, deyirlər, Azərbaycan Narman 91-ci ildə Azərbaycan öz müstəqilliyini elan edir, bəhbə edir. Deyir də, bəhba söz nədir? 18-20-ci ildə heç bir şey yoxdur ki, onu bəhbə edəsiniz. Xırda məsələ olur ki, deyirlər, o 91-ci ildə qurulan dövlət bir şey deyildi. Sonra biz bu dövləti sonra qurmuşuq. Xırda məsələ budur ki, bu millətin milli idealları, milli hədəfləri var ki, müstəqillikdən onu gözlüyürdük. Adımız özümüzün olsun, soyadımız özümüzün olsun, xalqımıza layiq cəmiyyət qurar, idarəçilik modelləri özümüzə layiq olsun, ondan sonra millət azad olsun və s. Bütün bu şeylər hamısı müəyyən dairələrin əlində xırda məsələdir. O dairələr ki, Türk sözünə nifrət edir, o dairələr ki, müstəqil Azərbaycanda hər kəsə yer var, Türkiyə yer yoxdur. Bunu mən ona görə də mən o məsələlərə yəni müraciət eləmişəm. O xırda məsələ olur ki, məsələn, Elçi bəy bir milli ruhu olan insandır, bu millətin yetişdiyi şəxsiyyətdir, böyük şəxsiyyətdir. Bu özünə Elçi bəy deyil. O illər uzun o qəzetlər, bir gün oxuyanda o qəzetləri, bu millətin gələcək nəsilləri, nifrət edəcək onları yazanlara. Sən Elçi bəy demə, Əbülfəz Əliyev yazmaqla güya tarixi dəyişir, güya həqarət edir. Sən Əli Kərimli yazma, deyək ki, Əli Kərim ol yaz, bunlar. Bu adam bildi ruhu kökünə qayıdır. Sən qaytarırsan onu Rusa, sən onu qaytarmaqsın. Amma 1988-ci və xalq cəbhəsi göstərdi ki, bu milləti bir daha lökər eləmək olmaz. Savaş müvəqqəti bir səbir verir bu millətə. Amma bu səbirin də bir sonu var. Ona görə də mən bütün bu hərəkatçı dostlarıma, ölənlərimizi rəhmətlə xatırlayıram. Allah olanlara, ölənlərə, onlara rəhmət eləsin. Amma bugün bu dünyada olan və bəzilən müxtəlif cinallarda, müxtəlif yerlərdə olan adamlara demək istəyirəm ki, bizim millətimizin doğrudan da hələ həll olunmalı çox dərdləri var. Mən bu günlərdə Doğu Türkistandaydım, Qaşqara getmişdim, Mahmud Qaşqarının vətənində. Dünyanın ən sərvətli ölkəsi, Çinin neftinin qazının 80%-ni verir. Ondan sonra elə bil ki, Allah bu Türk millətini harada sərvət var, ora qondurub. Amma eyni zamanda başımıza da hər yerdə bir zülümkar, bir istifadçı, bir bildətindən olmayan birini qondurur ki, Türklərin əlaqı bağlansın və bu Avrasiyanın sahibi olan bu millət paramparça olsun. Biz xırda zamanları aldıyıb, xırda məhdudiyyətləri, xırda dərdləri aldıyıb, əslində millətimizin böyük hədəflərində doğru yön almalıyıq və o istiqamətdə xalq cəbhəsinin yenə öndə olacağına inanıram. Sizə şükür.
Salamlar, hörmətli bəylər, hörmətli hərəkatçı, cəbhəçi dostlarımız. Bugün hamımız için bayramdır, o cümlədən mənim için de bayramdır. Mən burada gəncləri görürəm, gəncləri gördükcə də sevinirəm, gələcəyə olan inanmam daha da artır. Biz de bu hərəkətə qoşulanda sizin kimi gənc idik. Azərbaycan Xalq Cəbhəsinin yaranmasında iştirak edirdik və mən bugün qürur hissiylə deyirəm ki, həmin dövrdə rəhbərlikdə Azərbaycan Xalq Cəbhəsinin idarə heyətində gəncliyi təmsil edənlərdən biri də mən idim. Heç o zaman mənim 29 yaşım yox idi. Və bu gün də burada gənclərin çoxluğunu görürəm və inanıram ki, Azərbaycanda xalq hərəkatının ikinci dalğası da başlayacaqdır. Bu qələbə ilə Azərbaycanın azadlığa çıxması ilə də bitəcəkdir. Tarix bu gün xalqımızı səhniyə çağırır. Azərbaycan xalqı tarixin bu çağırışına müsbət cavab verəcəksə, tarix onu qiymətləndirəcək. Azərbaycan xalqı azadlığa çıxacaq, torpaqları işğaldan azad olunacaq, zənginlik yolu açılacaq. Və biz də öz xalqımıza bu yolun açılmasını istəyiriksə, bu yolda bu mübarizənin önündə getməliyik. Azərbaycan Xalq Cəbhəsi yaranlığı gündən Azərbaycanın milli maraqları uğrunda mübarizə var. Mən burada gənclərin çoxluğunu nəzərə alaraq milli maraqların nə olduğunu çox qısaca demək istəyirəm. Bəzən bu barədə biz ümumi şəkildə danışırıq, amma nədir bu milli maraqlar? Milli maraqlar ilk növbədə vətənin qorunmasıdır. Onun müstəqilliyinin, suverenliyinin, ərazi bütövlüyünün, sərhədlərinin qorunmasıdır. İkincisi, Azərbaycanın milli marağı onun demokratikləşməsidir, azadlığa qovuşmasıdır. Üçüncüsü, Azərbaycanın hər tərəfli və davamlı iqtisadi inkişafıdır. Dördüncüsü, Azərbaycan ətrafında beynəlxalq əlverişli şəraitin yaranmasıdır. Beşinci isə Azərbaycan xalqının birliyi və bütövlüyüdür. Və bu maraqların sıralasaq, bugün ən aktualı məncə Azərbaycanın demokratikləşməsi və azadlığa çıxmasıdır. Çünki Azərbaycan demokratikləşməsi, azadlıq yoluna çıxmasa bu milli maraqların heç birini qoruya bilməyəcək. Son bu 20 il, son bizim yaxın tariximiz də göstərir ki, Azərbaycan demokratik olmayınca nə torpaqlarını işğaldan azad edə bilir, nə iqtisadi inkişaf yoluna çıxa bilir, nə də cəmiyyətini, xalqını azad və zəngin edə bilmir. Biz bu yolu aşmalıyıq və bir daha təşkil edirəm. Tarix bizi yenidən səhnəyə çağırır. Əfəz bəyin dediyi kimi Azərbaycanın müstəqilliyini biz bərpə etdik, Azərbaycanda demokratiyanı da biz bərpə etməliyik. Mübarizə bu gün də var, yarın da biz bir qədər yaşlaşdıqsa həmişə onun ön sıralarında. Hamınızı bir daha təbrik edirəm, bu mübarizədə uğurlar arzulayıram və bir aktual məsələyə də toxunmaya bilmirəm vaxtı alsam da. Bugün Azərbaycanda artıq Birləşmiş Müxalifət öz siyasi təşkilatını qurubdur. Azərbaycanda bütün demokratik qüvvələrin geniş koalisiyası yaranıbdır və Azərbaycan müxalifəti öz vahid təşkilatını, öz vahid komandasını yaradıbdır və öz vahid liderini seçibdir və qarşıda gələn prezident seçkilərində Azərbaycanın ən ləyaqətli oğullarından birini, Azərbaycanın ən böyük intellektuallarından, ziyalılarından birini, dünya şöhrətli, Oskar mükafatlı Rüstəm bəy İbrahim bəy bunu namizədliyini irəli sürürüz. Demokratik qüvvələri öz vahid təşkilatını yaratmaqla öz yetkinliyini nümayiş edətdirdi. Son 20 ildə ilk dəfədir ki, Azərbaycanın demokratik qüvvələri nəhayət yenidən bir araya gələ bildilər. Azərbaycanın demokratik qüvvələri ikinci bir cildə adım atdı və öz böyük ləyaqətli oğlunu, Oskar mükafatlı bir oğlunu irəli sürməklə çox dünyaya ciddi bir mesaj verdi ki, Azərbaycan siyasi qüvvələri nəinki öz şəxsi və qurum maraqlarından geri çəkilə bilərlər. Eyni zamanda çox düzgün bir seçim edə bilərlər və bu keçid dövründə çox qiymətli bir ziyalısının ətrafında birləşə bilərlər. Azərbaycanın tarixində həmişə birləşmələr çox maraqlı ki, ziyalılar ətrafında olubdur, böyük ziyalılarımızın ətrafında olubdur. Əgər 18-20-ci illərdə də belə olubdur, 90-cı illərin əvvəli 80, sonra 90 əvvəlində də belə olubdur, indi 2013-cü ildə də belədir. Görünür, Azərbaycan xalqına həmişə bu çətin günlərdə xalq bir ziyalı göndərir və o ziyalı o xalqa o çıxış yolunu göstərir, işıq yolunu göstərir. Və biz burada bu gün toplaşan insanlar öz namizədimizin ətrafında sıx birləşməli, onun müdafiəsini çox ciddi şəkildə təşkil eləməli,
Her gün bizim için kıymetlidir ve ben sizi bu mübarizede bir olmağa çağırıram. Azerbaycan Açık Cemiyet Partiyası da bütün gücüyle, bütün resurslarıyla Rüstem İbrahim Bey bunun namzetliğini destekleyecektir ve biz inanırız ki onun qələbəsi uzakta değil, ama bu qələbə bir şərt olmadan baş tutmayacak. O da Azerbaycan xalqının tarix səhnəsində çıxmağından keçir. Ben istərdim ki, xalqımız tarixin bıçağışına cavab versin, tarix mütləq onu azadlıqla mükafatlandıracaqdır. Eşk olsun. Dostlar, hamınızı salamlayıram. İlk önce ben Diğer Hərəkatın adından tüm cəbhəçiləri, tüm dostlarımızı təbrik etmək istəyirəm. Ben hesab edirəm ki, əslində bütün Azərbaycan xalqı təbrikə layiqdir. Ona görə ki, bu gün, biz bugün etdiyimiz gün tək Azərbaycan Xalq Cəbhəsi Partiyasına yox, bütün Azərbaycan xalqının elə bir ki, bayramıdır, tarixi günüdür. Mən fəxr edirəm ki, bu şərəfli günləri mən özüm yaşamışam. Mənim həyatımda önəmli yer tutur həmən o dövr. Deyim ki, o dövr üçün mənim özüm üçün də çətin seçim idi. Mən Bakı Ali Partiyası məktəbində dosent idim, fəlsəfə kafedrasında müəllim işləyirdim. Lakin ilk gündən bu hərəkət başlayanda, 88-ci ildən başlayaraq mən bu hərəkətə qoşulmuşum və öz seçimini etdim. Mən həmən o işdən çıxdım və partiyadan da çıxdım və ondan sonra daim bugünə qədər bu hərəkətdəyəm, bu mübarizədəyəm. Mən hesab edirəm ki, necə ki biz həmişə deyirdik ki, Azərbaycan milli demokratik qüvvələri Məmməd Əbil Rəsulzadə yaratdığı Musavat Partiyası və Azərbaycan Demokratik Respublikasının şinelindən çıxır. Eyni zamanda onu da demək olar və tam demək olar ki, həqiqətə uyğundur ki, müasir dövrdə, post-sovet dövrdə Azərbaycan bütün demokratik qüvvələri, bütün təşkilatlar, milli qüvvələr Azərbaycan Xalq Cəbhəsinin şinelindən çıxdı. Yəni ki, bugün həmən o 88-ci ildə meydan hərəkatından başlayandan sonraki 89-cu ildə vahid bir təşkilat yarandı və bu vahid təşkilatda demək olar ki, bütün Azərbaycan xalqı təmsil olunmuş. Və bugünə qədər də, yəni ki, bu ən tarixli, ən şərəfli günlərdir. Mən arzu edərdim ki, gələn il, əsr yübili gələn il olacaq 25-i. Gələn il biz başqa bir Azərbaycanda yaşayaq. Biz istədiyimizdən ayrıq. Mən öz adımdan, Hey Hərəkatın adından bütün cəbhəçilərə, bütün bizim dostlarımıza, eyni zamanda Azərbaycan Xalq Cəbhəsi Partiyasına və onun lideri Əli bəyə uğurlar arzulayıram, təbrik edirəm və böyük uğurlar arzulayıram, hamınız uğurlar arzulayıram. Eyni zamanda icazə verir Rustam bəyin bugünkü tədbirlə bağlı məktubu var, təbrik məktubu. Mən o məktubu sizə çatdırmaq istəyirəm. Bugün Azərbaycan Milli Azadlıq tarixində xalqımızın iradəsinin təşkilatlanmış ifadəsi olan Azərbaycan Xalq Cəbhəsinin yaranmasından 24 il ötür. Azərbaycan Xalq Cəbhəsi istər hərəkat, istərsə də partiya olduğu dövrlərdə ölkədə siyasi azadlıqlar, söz azadlığı və qanunların aliliyi kimi yüksək prinsip və dəyərlərin bərqərar olması üçün mübarizə aparmışdır. Demokrasiyanın bir dəyər kimi insanlara unutdurulmaması üçün əlindən gələni sərfləməyə çalışmışdır. Ona görə də bugün də Azərbaycan Xalq Cəbhəsi ölkənin tarihində ciddi dönüşlər üçün ümid bəsləyən əsas qüvvələrdən biridir. Ümidvaram ki, Milli Şuranın yaranmasında və güclənməsində AXC-nin göstərdiyi səmimi və təmanasız səylər unutulmayacaq.
Yaramazlığın 24 illiği münasibetiyle Azerbaycan Halk Cephesinin her bir üzvünü ve rehberliğini tebrik edir. Ülkemizin koşmak geleceği uğrunda faaliyetlerinde uğurlar artırılıyor. Demokratik Güvenlerin Milli Şurası'nın sədri ve Prezident'e vaiz namizeti Rustam İbrahim Bey. Uzun uzadır ki söylemeyi fikrimdə duyuram, amma belə bir təbrikə böyük məmnuniyyətlə qatılmaq istədim. Mən əvvəldə minnətdarlıq edirəm həm Halk Cəbhəsindən, həm də bütün bu məclisi, bu toplantını təşkil edənlərdən və bizə də dəvət göndərənlərdən minnətdarlıq edirəm ki, belə bir fürsətli şəraiti bizə yaratdılar ki, biz də gələk öz adımızdan, bütün İslam Partiyasının adından, xüsusən də o sədrimizi ki, həbs ediblər. Mən hər toplantıda bunu qeyd edirəm, bu təvazökarlıqdan ileri gəlmir. Həqiqətdir ki, mən ləyaqətim olmasa da onu əvəz edirəm. Əvəz elədiyim üçün də böyük məsuliyyət hiss edirəm boyunumda ki, yəni, əgər Hacı Möhsün, Təmədur, digər mübariz insanlar kimi indi köldə olsaydı, belə deyək, azadlıqda olsaydı, təbii ki, bu toplantıya böyük məmnuniyyətlə qatılardı və öz təbriklərini bu məclisdə deyərdi. Mən necə ki, partiyada bunu əvəz edirəm, elə təbrikində də istədim onun adından bir nümayəndə kimi, bir əvəz edici kimi təbrik edirəm. Burada mənim bu toplantıda müəyyən hisslər yaşadım ki, istədim onu bir dənə bölüşəm, yəni istəmirəm çox uzunçuluq edəm, çünki burada dəyərli şəxsiyyətlər var, hələ də nitq söyləyəcəklər. O hisslər həmin nostalji hisslər idi ki, burada çox toxundular o gəncliyə. Mənim də o illərdə təqribən 88-ci illər idi, 17 yaşım var idi, yəni gənclikdən sayılırdım. Mən öz həyatımda, yəni bu yolu, haqq yolunu tutmaqda, İslam yolunu tutmaqda, yenə də bu cəbhəyə, bu hərəkatda minnətdarlıq edirəm ki, o illərdə bütün xalq elə bil ki, oyandılar. Yəni ki, bu hərəkat, bu mübarizə, demək olar ki, böyük əksəriyyətin oyanmağına səbəb oldu. Əlbəttə, öndə gedən insanlar çox idi, dəyərli insanlar həmişə olub. Həmişə qabaq görən insanlar, ziyalı insanlar var idi. Amma belə deyək də, böyük əksəriyyətin oyanışına səbəb oldu bu hərəkat, bu cəbhə. Burada belə bir sözlər deyildi ki, səsləndi ki, bu cəbhənin belə deyək, minnəti var, bu cəbhənin haqqı var bir çox partiyaların boynunda, çiynində, belə deyək. Bu partiya, buradakı bir neçə partiyaların sədrləri və ya mavinləri ki, təmsil olunur. Mən belə bilirəm ki, çoxları elə bu hərəkatdan çıxmış insanlardır. Birlikdə o vaxtın belə qurucularındandır, bir növrəsini qoyan insanlardandır. Rəhmətli Hacı Əli İkram Əliyevi tanıyırsınız ki, İslam Partiyasının qurucularındandır. Elə bu da öz xatirələrində, həmişə sağlığında deyərdi, mən eşitmişəm ki, o da fəxr edirdi ki, həmişə bu cəbhəçilərlə çiyin və çiyinə bu xalqın hərəkatında qabaqda gedənlərdən olub. Ən azı biz fəxr edirdi ki, İslamçılar həmişə belə hərəkatlarda fəal olub. Amma o həmin illərdə nostalji hissləri burada yaşadım ki, həmin o illərdə necə indiki cavanlar ki, bura cəm olub. Çox qəribə bir, məxsusən meeting günlərində ki, o hərəkatlar başlamışdı. Həmin orada çox gözəl bir mənəviyyat, ruhiyyət hiss olunurdu. Yəni, orada xalqın birliyi, vəhdəti böyük bir əzəmət təşkil edirdi. Allahın inayəti var idi. O vaxt cəmaatın ruhiyyəsi tam başqa şəkildə idi. Yəni, qələbəyə daha çox yaxın idi. İndi bir növ həmin ruhiyyəni yenidən hiss eləmək olur və bu bizə fərəh gətirir, sevinç gətirir ki, şükürlər olsun, yenə də xalqda həmin ruhiyyə baş qaldırıb, oyanıb və bu bizə ümid verir ki, inşallah ki, qələbə ilə nəticələnər. Mən bir daha sizi təbrik edirəm, Əli bəy, Allah razı olsun. Bu cəbhə, yenə də deyirəm, əgər bir neçə partiyalarda indi bu cəbhəçilər təmsil olunursa,
Yine de bu cephe bir növ hamının cephesidir. Yani ki ister İslam partisi, ister diğer parti var ki burada numayandalara eyleşir. Onların hamısını götürsek ümumiliyle hamı yine halkın cephələridir. Yani her bir tərəfdə mübarizəsini devam edir. Hamı halkının rifahının ve güzel geleceğin uğrunda mübarizə edir. Hamını mən bir daha təbrik edirəm ki bu bayram hamıya çalışır. Ki həmişə öndə olmuşuz, həmişə də öndə olmağımızı arzu edirəm. O gün olsun inşallah bu xalq, necə ki bugün bu bayramı keçirir, böyük bir qələbəni inşallah birlikdə keçirir. Azərbaycan Xalq Cəbhəsi Azərbaycanın son 24 illik tarixində müstəsna xidmətləri olan bir təşkilatdır. Bu təşkilat Azərbaycanın Milli Azadlıq Hərəkatına rəhbərlik edib, Azərbaycanın müstəqilliyinə nail olunmasında böyük əmək sərf edib. Bugün Azərbaycan Xalq Cəbhəsi Azərbaycanda gedən demokratiya uğrunda mübarizənin önündə gedən bir partiyadır. Avtoritarizmə qarşı gedən mübarizənin önündə olan bir partiyadır. Bizim partiyamız her zaman gençliğin potensialına büyük kıymet verir. Her zaman gençlerin rolunu değerlendirir. Parti, Azerbaycan Halk Cephesi yeni yaranında da belli olur, bugün de belli olur. Azerbaycan Halk Cephesi'nin gençleri bugün Azerbaycan'da gelen demokratiya mücadelesinin öncülüğü edirler. Bizim partiyanın Gənclər Komitəsinin sədri Azərbaycanın Gənclik Hərəkatının liderlərindən biridir. Mən sözlü məmnuniyyətlə Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin sədri Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclik Hərəkatının liderlərindən biri Əkbər Qoğalıyev. 24 il öncə mayası azadlıqdan yorulmuş bu təşkilatın bir gənci kimi hər birinizi salamlayıram. Xalq Cəbhəsinin Gənclər Komitəsi adından həbsiz olan dostlarımızı Rəşadət Axundovu, Rəşad Həsənovu, Zeyr Məmmədlini, Qaşqın Məlikovu, İlkin Rüstəmzadəni, Hacı Talihi, hər birilərini cəbhəçilər adından salamlayıram. Onların bəzilərini, valideynləri burada itiraf edir, onlara var olunur. Biz Xalq Cəbhəsinin sıralarında çalışarkən, fəaliyyət göstərərkən, həmişə hər yerdə təbliğat apararkən, partiyanın sıralarına yeni gənclər üzv olanda və hər yerdə olan cəbhəsi olduğunu deyəndə, qara beyinlərdən o çirkli yalan dillərə süzülüb gələn bir ittiham səslənir Xalq Cəbhəsinin orta və yaşlı nümayəndəsinə, cəbhəni yaradanlara qarşı. 92-93-də gəlmişdiniz, neyin? Bu sualların cavabı, bu əsasız qınağın cavabı dəfələrlə verilir. Dəfələrlə Xalq Cəbhəsinin nələri etdiyi ortaya qoyulub. Bu faktlarla haqqında çox danışmaq olar. Nə ki, Heydər Əliyevin pencəyimi çiğnimi atıb gelib Qarabağı düşməndən azad edərəm. İlham Əliyevin lazım gələcək Qarabağı azad edəcəyik. Vədilərinə Əbülfəz Elçi bəyin, Azərbaycan ordusunun ali baş komandanı olan Əbülfəz Elçi bəyin dövründə Azərbaycan ordusunun xan kəndinə qədər verələməsi faktı bu qınağı darmadağın edir. Azərbaycan təhsilini hər il uçuruma aparan İlham Əliyevin təhsil siyasətinə qarşı Xalq Cəbhəsinin təhsil islahatlarını qeyd eləmək o qınağı darmadağın edir. Mayot islahatını Azərbaycanın hər sahəsində dəyişiklikləri qeyd eləmək illərdir hakimiyyətdə olan bu yaramaz rejimin bizə qarşı həmin o qınağını məhv edir, yox edir. Və başqa faktlar da var. Bir fakt olur ki, bugün Azərbaycan mediasında tək bir qəzet var, Azadlıq qəzeti var, o qəzeti bu hərəkət yaradıb, Xalq Cəbhəsi yaradıb. İlham Əliyevin partiyasının mətbu orqanları olan qəzetlərdə onun açıqlamalarına 60 nəfər oxuyur. Amma Azadlıq qəzetində haqq sözünü, haqqı ifadə edən fikirləri 10 minlər, 100 minlər oxuyur. Bax, bunu 92-93-də gəlməyin cavabı. Bugün Azərbaycanın
Önümdə olan siyasətçiləri, vətəndaş cəmiyyəti qurumları, əksəri halk cəhbəsinin sırasından çıxıb, Azərbaycanın bugünkü demokratik siyasi müstəvisini, ictimai müstəvisini halk cəhbəsi yaradır. 92-93-də gəlmək budur. Amma bütün bunlar hansı bir yana? Halk cəhbəsi, bugünkü cəhbəsi gənclər üçün bunlara görə deyil. Bizim üçün halk cəhbəsi sadəcə bir siyasi partiya deyil, bir təşkilat deyil. Üzv olmaq, onun biletini cibində gəzdirmək, partiyanın müxtəlif sahələrində çalışmaq deyil, halk cəhbəsi bizim üçün dəyərlər toplusu. Halk cəhbəsi bizim üçün mübarizliyin, prinsipial fəaliyyətin, halk üçün hər cür fədakarlığa dözmək dəyərlərinin toplusudur. Azərbaycan xalqının mənafeyi naminə hər cür kompromislərə getməyin nümunəsidir. Bu dəyərlərin toplusudur halk cəhbəsi bizim üçün və bu dəyərlər bizi daha da güclədir. Halk cəhbəsi Azərbaycana bax bu dəyərləri gətirir. Bu dəyərlərin əksi İlham Əliyevin bugün Azərbaycanda qurduğu bir pərəstlik, onun atasının qurduğu bir pərəstlik. Onun görə də mən burada elə cəhbəyiniz olanlara, üzrlü üçün müraciət etmiş gənclərə deyirəm ki, sizə sual verəndə ki, 92-93-də gəlib nə ediblər? Deyirik ki, bizə bu dəyərləri gətiriblər, bu müqəddəs dəyərləri gətiriblər ki, siz illərdir bütün arsenalınızla halk cəhbəsinə qarşı hücuma keçmişsiniz. 20-dən artıq radio, 5-6 televiziya, yüzlərlə, qəzetlə, mətbuatla, pulla, polisinizlə halk cəhbəsinin üstünə gəlmişsiniz. Amma bu dəyərlər halk cəhbəsini qoruyub saxlayıb, halk cəhbəsini daim ayağında saxlayıb və bugün artıq siz hücuma gedirsiniz. Bax bizi 92-93-dən fəxr eləyən, onu gururlandıran bu dəyərlər var. Biz bu ilk növbədə bu dəyərləri bizə gətirdiyinə görə, bu dəyərləri bizə bəxş etdiyinə görə, halk cəhbəsini yaradanlara, rəhmətli liderimiz Əbülfəz Yeliç bəy başda olmaqla, nazır ki, sədrimiz Əli bəy başda olmaqla bütün cəhbəsilərə təşəkkür edirik. Sağ olun. Hər çıxışın bir mühüm mesajı olur. Mən də Gənclər Komitəsi adından burada bir mühüm mesaj vermək istəyirəm. Bugün tamam olan 24 illik fəaliyyət Halk Cəhbəsinin tarixində ən qısa dövr olacaq. Bizim fəaliyyətimiz, Azərbaycan üçün mübarizəmiz bu 24 illər bitməyəcək. Biz uzun illər bu xalqa xidmət edəcəyik. Müttəfiqlərimizlə, Milli Şura ilə biz Azərbaycanda köklü dəyişikləri bacaracaq. Və biz burada bu gənclik olaraq vəd edirik ki, Halk Cəhbəsi bu ölkədə tək başına iqtidar olacaq. Sağ olun. Hakimiyyəti qiyam yolunla devrildi və Əliyevlər rejimi hakimiyyətə gəldi. Və həmin vaxtlar Azərbaycan Respublikasının prezidenti və Azərbaycan Xalq Cəhbəsinin sədri mərhum Əbülfəz Yeliçi bəy kələfiyyə etmək məcburiyyətində qaldı. Hatırlayırsınızsa, həmin vaxtlar Azərbaycan parlamentində Demokratik Blok adında bir fraksiya fəaliyyət göstərildi. Həmin fraksiyanın üzvlərindən birinə Heydər Əliyev üzünü tutaraq demişdi ki, mən siyasətlə məşğul olanda siz hələ Zeynəddin kəndində uşaqlıq dövrünüzü yaşayırdınız. Yəqin xatırladınız kimdən söhbət gedir. Həmin vaxtlar Əbülfəz Yeliçi və İbrahim İbrahimlinin qətiyyətini, prinsipallığını nəzərə alaraq Azərbaycan Xalq Cəhbəsi sədrinin birinci müavini olaraq onu bu vəzifəyə təyin elədi və İbrahim İbrahimli Əliyevlər rejiminin Azərbaycan Xalq Cəhbəsinin strukturlarını dağıtmaq planının qarşısını öz qətiyyəti prinsipallığı ilə aldı. Mən böyük məmnuniyyətlə sözü bugün bizim tədbirdə iştirak edən İbrahim İbrahimliyə edəcəm. Hörmətli bəylər, dəyərli media mənsubları. Bugün ən şərəfli bir tarix günündə sizləri öz adımdan, özümlə bərabər bütün veteranların adından salamlayıram və Azərbaycan Xalq Cəhbəsinin 24 illik münasibətilə sizləri, sizlərin timsalında isə bütün xalqı təbrik edirəm. Azərbaycanın ən yeni tarixini, ən yeni səhifəsini Azərbaycan Xalq Cəhbəsi yazdı. Azərbaycan Xalq Cəhbəsi
Azerbaycan'da meydan hərəkatından doğan, halkın bağrından, halkın gelbinden doğan, halkın sipariflerini kabul eden ve halkın iradesine sövkenen bir teşkilata çevrildi. Azerbaycan Halk Cephesi Cumhuriyetin varisiydi. Azerbaycan Halk Cephesi tarihte ikinci defa Azerbaycan Halk Cumhuriyetinin siyasi, irsi, medeni əlaqələrini bərpa elədi. Azerbaycan Halk Cephesi ikinci defa tarihte Milli Şuranı yarattı ki, o 70 yıldan sonra Azerbaycan'a müstəqillik getirdi. Ve Azerbaycan Halk Cephesi artıl şekilde abarlıkların mübarizənin müqabilində heç nə ummadı, heç nə almadı, halkın difahı naminə özünün şəxsi maraqlarından keçərək özünü belə demək mümkünsə meydanlardan, zindanlardan keçən, məhrumiyyətlərə məcbur məruz qalan, siyasi təqiblər görən, xarici mühacir həyatı yaşayan insanların timsalında bu xalq ayağında dayandı, bu xalq davamlı şəkildə mübarizəsini apardı və xalqın ruhunun övməyinə imkan vermədi. Azərbaycan milli dövləti Heydərəyev məcmuəsi tərəfindən qəsb olunandan sonra belə Azərbaycan Xalq Cəbhəsi geri çəkilmədi. Çox ağır şərtlər altında, bəlkə də dünyanın heç yerində bu qədər ağır şərtlər altında mübarizə aparmaq mümkün olmamışdı. Amma Azərbaycan Xalq Cəbhəsinin fədailəri, azadlıq akilləri ardıcı olaraq öz mübarizələrində davamlı, sistemli mübarizə apararaq Azərbaycan xalqının ruhunu yaşatdı, Azərbaycan xalqının azadlığa, müstəqilliyə olan inamını bərpa etmək uğrunda mübarizəsini davam etdirdi. Azərbaycan Xalq Cəbhəsinin yüzlərlə, minlərlə həbsxana həyatı yaşayan insanlar olub. Azərbaycan Xalq Cəbhəsinin düşmən gülləsinə tuş gələn Şahmərdan kimi insanlar olub. Azərbaycan Xalq Cəbhəsinin düşmənin təzliklərinə tam gətirə bilməyib, ürəyi patlayan Rzayev kimi fədailəri olub. Azərbaycan Xalq Cəbhəsinin düşmənin o təqiblərin müqayənində geri çəkilməyən mübarizə aparan Arif bəy kimi fədailəri olubdu. Azərbaycan Xalq Cəbhəsinin güclərlə belə fədailəri olub. Azərbaycan Xalq Cəbhəsi sinə gələrək ölümlə üz-üzə dayanıb. Azərbaycan Xalq Cəbhəsi xalqın boyunda öz canından, qanından belə keçirdi. Amma geri çəkilməyib. Amma mübarizəsindən bir an olsun belə ayaq saxlamayın. Çünki Azərbaycan Xalq Cəbhəsinin apardığı mübarizə xeyir mübarizəsiydi. Azərbaycan Xalq Cəbhəsi Azərbaycanda mövcud olan şərə qarşı xeyrin bütün qüvvələrini öz ətrafında cəmləyərək bu 20 il müddətində apardığı mübarizənin nəticəsi olaraq bugün Azərbaycanda bütün milli qüvvələrin bir araya gəlib, müxtəlif siyasi baxışlı, müxtəlif verilən insanların bir araya gəlib Milli Şura yaratmasına səbəb oldu. Və Azərbaycan Xalq Cəbhəsinin ardıcıl mübarizə alan fədailərinin geri çəkilməyən, Azərbaycan xalqının siyasi iradəsinə çəkilən və Azərbaycan azadlıq gətirəcək, müstəqillik gətirəcək, təhəmmət demokratiya gətirəcək Milli Şurasını yarattı. Azərbaycan Xalq Cəbhəsi kısır değil. O kadar büyük halktı ki bu halk öz terkibinden zaman zaman liderler yetiştirip memlelerin kimi lider yetiştirip mazinleşmek, İslamlaş, Türkleşmek, mazinleşmek, İslamlaşma ideyası memlelerin Resulzadiye milletleşmek, dövleşmek, dövletleşmek ideyası Ebu Fethi Elçilere Azerbaycan demokratik
and olsun ki mübarek Ramazan ayındayız ve bu kimi büyük nimetlik. O gün olsun, bayrak o kadar ucalsın ki burada olan çıkışların köyü ekseriyetinde Ramazan ayı sözüde geyik olsun. Bizim hele ki görseniz gerçekten de hele tek demokrasiye keçid yok, hem de bayrağımızın bir rengine de keçide ihtiyaç var inşallah. Bir mesela de herhalde diye kurarım belirtim. Genel burada bu mekanda, Allah eylesin burada bu mekanda olmaz. Yani bu... Mekan çok önemlidir ama burada bu mekanda olmak yaygınçı biraz biraz çetin olur. Geçecek çıkışa. Bakın cepheçiler gayriresmi, senimi insanlardır. Ve burada bazen ben çok geniş izahatlar çizirem. 89. yılın halk cephesinin terkip bundaydı ki, hiç neye izah vermeye ihtiyaç yok idi. Herkes her şeyi bilirdi. Azerbaycan halk cephesi deyende hiç kim soruşmadı ki bu neydi, ne üçündü, ne sebebedi. Ortada layaket var idi ve layaket uğrunda savaş var idi. Ve bu savaşta cepheci olmamak yani mangurt olmak idi. Sovyet İmperyası'nın kulu olmak idi, nökeri olmak idi. Ve cepheci olmamak en pis hususiyetlere malik olmak idi. Ve cephecilik geldi olan bir meseleydi. Ve biz bu illerde bu değerlerin tesirler olsun ki meyyen mevlada telessümünü ve bu ülkenin vaziyeti, durumu, halı o zaman değişecek ki bu leyaket anlayışı geldilerimizde yeniden kalkacak. Ve bugünkü gençlik meydandadır. Bugünkü gençlik öz halıyla, duruşuyla, vaziyetiyle, hareketiyle bir şeyi herkese anladır ki leyaket hissi onların dahilinde bugün mevcuttu ve bugün artık 21. esirde yeni bir kölelilerin içinde olmak istemiyorlar. Hiç yoktu gençliğe. Ve ben sefe hakkında aslında böyle bir sözler konuşmak imkanımız yoktu. Ama en sevgi sözümüzü de bizim 16 yaşımız var idi. Biz cepheciydik. Biz meşterde, biz İslam'da harbi olurduk, bizi parmağla gösterdirdiler ki bunlar cephecidiler, bunların yanında biraz ehtiyatlı davranacak, bunların yanında biraz dikkatli olan. Büyükü genç cephecileri, burada Hüfez Bey çok maralı çıkış etmeye yaşlandıyorum. 89'da, 88'de, 90'da bizim burada olan insanlar var, değerli insanlardı. Ben bir neçen de gözlerine dedim ki siz bizler için çok büyük, legendar insanlarsınız. Ben bunu mübarebe için demirem. Bizim 16 yaşımız var idi, 15 yaşımız var idi mitinglerde. Harekatın önderlerinden biri derdi ki sabahtan mitingdi. Biz bunu böyle anlıyorduk ki buna bir kağıt lazımdır, buna bir karar lazımdır. Herkes gelirdi omuzu yerine. Mitinge hazırlık görürdü, gelirdi olduğu yerine, tertipse tertibini geçirdirdi. Yani böyle bir harekatıydı. Ve tarih gelecek, bunun öz kıymetini verecek. Ve önemli bir meselesi var yani bunun. O bundan ibaret idi. Kompleksi yok idi. Cepheye hekarenden, bahanlar milletinden, dininden, dilinden, imanından, şahsiyetinden kompleksleri var idi. Azerbaycan Halk Cephesi'nin halk harekatının millet adına, din adına, şahsiyet adına neyi var idi? Onunla gurur duyurdu. Dilinin dermanını istediği kimi o zaman öz dilinde danışmak adi bir şey değildi. O zaman ben Rusça tahsil almışım. Ama mesela bizim evimizde Sovyet döneminde de Rusça danışmak yasak oldu. Kadar oldu. O zaman ana dilinde danışmak ve ana dilinde danışmak leyaket tezahürüdü. İnançlı olmak,
Allah-u Ekber sözünü insanlar gururla meydanlar. Ben ilk defa Allah-u Ekber sesini meydanda işitmişler. Namazda kılmırdım. Sonra bir dönem geldi. Bizlerde tereddüdü var idi ki ya bu olup geçecek. Biz 20 yavar 90. yıl yaşadık. 20 yavar 90. yıl bir meseleyle aydınlaştırdı. Onlar ibaretti ki Azerbaycan insanı daha Sovyet İmperiyası'nda yaşamak istemiş ve sadece olarak zaman meselesidir. Bugün bu mevzu halini tapacak. İller geçti. İller geçti, büyünleri diyebilirim ki çok şey nail oldu, çok şey nail oldu. Çok şey nail oldu. Unutulmaz istenilen bayrak insan, bayrak insanımızın zihninde yeniden ucaldılır, yeniden yaşatılır, bacarmadılar. Bunu sadece olarak Azerbaycan'ın her yerinde, her mentekesinde, her köşesinde, her bayrağında emeli olarak yaşatmak lazımdı. Ben Allah'tan isteyirem ki inşallah, inşallah bir gün gelecek, tezliyle gelsin o gün ki biz bu memlekette azat, hür, izzetli insanların kurduğu bir devlette yaşayalım inşallah. Ve ben bir şey eminim. Fikirleşende ki Karabağ, Rastabağ bizler kimlerle çiğin çiğine vuruşacağız? Benim beynime iki zümre derhal gelir. Ardını gelir fikirleşem. Onlar cephecilerdi ve onlar müzakatçılardı. Ali Bey'le Azerbaycan Halk Cephesi'nin, Azerbaycan Halk Cephesi Partisi'nin sözlü olarak, hususi olarak teşekkürümü bildirirem ki ülkemizde son günlerde baş kaldıran İslamofobik süreç zamanı bir manalı olarak bir mevki sergileyip ki biz milli menevi değerlerimizin taşıyıcısıyız. Bu meselede geriye bir aslında atlayacağım. Hiç korkmayacağım. Ne vakit olacak tedbir? Ona göre de bizimkiler burada yok idi. İtibar Mehmetov, İyul ayının 15'inde İtibar Mehmetov'u gördüm üniversite. Dedi, yurtçular vardı. Dedim, yurtçular yoktu burada. Hüce ben kalmışam. Dedi ki, sabah gelersen saat 10'da Karl Marx heykelinin yanına. Dedim, ne meseledir? Dedi, gelersen bilersin. Sersin gittim oraya, belli oldu ki orada tanışlar var. Neyse biz gidip 8. mi kararına çıktık. Belli oldu ki mübarek adında şahlık evi var. O vakit şahlık evleri böyle değildi. Sade bir yeriydi ve belli oldu ki AFC'nin konferansıydı ve çok büyük gurur hissiyle deyirəm ki ben Azerbaycan Halk Cephesi'nin təsis konferansının üzvlərindən biri olmuşam ve hiç vaxt mövqeyimi değişmemişim, hiç aklıma belə gelmeyeyim ve bunu her bir şəxs için, siyasetle məşğul olan her bir şəxs için büyük bir uğur hesab edirəm. Bu təşkilat en başı belalı təşkilatdır. En büyük məhrumiyyətlər yaşamış təşkilatdır. Ama eyni zamanda kifayet kadar da siyasi mübarizede qətiyyət, prinsipiallıq, mübarizlik nümuneleri yaratmış bir təşkilatdır. Sadece olarak ben bir epizodu qeyd etmək istəyirəm. 2005-ci il hadisələrindən sonra rəyasət heyətinin iclasında Əli Bəy dedi ki, bizim bundan sonra görə biləcəyimiz və görməli olduğumuz ən böyük iş gerçək müxalifətçi adını yaşatmaqdır. Yalnız sert avtoriter rejim şəraitində müxalifət partiyasının müxalifətçi obrazını yaşatmaq haqqında düşünə bilər. Və bu obrazı yaşatmaq bizə nələr bahasına başa gəlib? Əli Bəy bilir, cəhbətçilər bilir, göydə Allah bilir. Amma bütün bunlara baxmayaraq cəhbətçilər həqiqətən də bu ölkədə ləyaqət və həqiqi mübarizə nümunəsi yarada bildilər. Ve aynı zamanda onu da qeyd etmək istəyirəm ki, en ekstremal şəraitlərdə belə bu təşkilat büyük nümunələr yarada bilir. 2006-cı ildə partiya qərargahdan, partiyanın sədri pasportdan məhrum edildi. Bəli Kərimlin rəhbərliyi altında cəhbətçilər qərargahsız və pasportsuz necə yüksək səmərəliliklə fəaliyyət göstərməyə bacarmaq nümunəsi yaradılar. Ve ben xüsus olarak qeyd etmək istəyirəm, bu hamıya dərli olan bir məsələdir. Bəşər tarixində, ən müxtəlif dövrlərində ayrı-ayrı şəxslər çox böyük rol oynayırlar.
böyük tarihi keçmişi olan bu təşkilatın yeniden Azərbaycanın siyasi hayatının böyük bir qüvvəsinə çevrilməsində bir nəfərin müstəsna xidmətləri var. Cəbhəçilərin yüksək ləyaqət, demokratiya, azadlıq, ədalət uğrunda heç bir depresiya, heç bir çətinliyə baxmadan mübarizə aparması hamıya bəllidir. Amma eyni zamanda siyasi işin təşkili, sərt avtoritar rejim şəraitində, ən ağır, ən çətin mürəkkəb şəraitdə həqiqi, gerçək müxalifət partiyası adını yaşatmaq siyasi partiya liderindən böyük, böyük siyasi sərişdə dərin intellekt, böyük analitik ağıl və bütün bunlarla yanaşı ləyaqətli insan ətrafındakılara, partiya üzvlərinə həqiqi insan münasibət göstərməyi tələb edir. Mən bu partiyanın liderinin simasında böyük siyasətçi və böyük eyni dərəcədə böyük insan obrazı gördüyümdən bundan sonra nəyin baş verib verməməsi nasıl olmayaraq özümü siyasi cəhətdən xoşbəxt hesab edirəm. Və hesab edirəm ki, və şübhət edirəm ki, bizim cəhətçilər hazırlıq cəhətdir. Biz mənəviyyət adamlarıyıq. Biz Azərbaycanda mənəvi dəyərlərin təntənəsi uğrunda mübarizə aparan adamlarıq. Bizim üçün bu hər şeydən əhəmiyyətli məsələdir. Bir daha və bir daha təkrar edirəm. Hakimiyyət bizim partiyanın rəhbərini pasportdan məhrum etdi ki, onu beynəlxalq əlaqələrdən məhrum edə bilsin. Əvəzində Washington Post'un, Spiegel'in, Financial Times'ın BBC'nin müxbirləri onun evinə gəldilər. Və bu göstərdi ki, böyük siyasətçiləri məhdudlaşdırmaq olmaz. Böyük siyasətçiləri qarşısını almaq olmaz. Onlar böyük ideallar uğrunda böyük sərişdə ilə uğur qazanıb böyük nailiyyətlər əldə etməyi bacaran adamlardır. Bizim partiyanın sədri çox ciddi politoloji araşdırmaların predmeti olan parlaq bir siyasi fəaliyyət nümunəsi yaradıb. Biz onunla fəxr edirik və biz hər şeydən əvvəl bu təşkilatımızla fəxr edirik və sonra onu bildirmək istəyirəm ki, AXCP amili və Əli Kərimli amili bugün rəhbərliyə etdiyim Azadlıq qəzetinin mövzud olmasında müstəsna rol oynayır. Mən buna görə olaraq dərin təşəkkür edirəm. Azərbaycanın ictimai siyasi həyatının böyük fenomenlərindən biri olan Azadlıq qəzeti bu adamların çox böyük fədakarlığı, xüsusən son dövrdə çox böyük fədakarlığı hesabına duruş gətirə bilib. Bir daha və bir daha eyni zamanda bugün burada olmayan Azərbaycanın ən böyük intellektuallarından biri olan, Azərbaycanın ən qətiyyətli bazı insanlarından biri olan Qənimət Zahidin adını da sizi təbrik etmək lazım. Mən dözüb gözləmirdim mənə söz verməyinizi, amma istənilən anda təşəkkürümü bildirirəm. Bayaq tədbirdən biraz öncə Sabir bəyin deməli, kabinetində Əli bəy məni gördü və dedi ki, Gültəkin xanım, mən hazırlaşırdım sizə bir ürəkləyət verəm, amma gördüm ki, heç o qədər də ona ehtiyac yoxdur. Oradan da mən təşəkkürümü bildirirəm, mən sizin dəstəyinizə ehtiyacı özümdə hər zaman hiss edirəm, çox xoşbəxtəm. Amma açıq deyim ki, inandırım sizi, özün nə qədər adama istəyirsiniz, nə qədər deyirsiniz, ürəkləyət verməyə, təfər verməyə hazır. Məsələlərlə mənim qətiyyətimi sınağa çəkmək, mənim dözüm potensialımı sınağa çəkmək istəyən insanlara demək istəyirəm ki, bu mənim dözüm potensialımın heç bir faizdə deyil. Yəni buyurun, cəmiyyətin gözünüzdə özünüzü salmaq istəyirsinizsə, cəmiyyətin gözünüzdə cılızlığınızı, acizliyinizi, mənəviyyatsızlığınızı ortaya qoymaq istəyirsinizsə və bunun üçün mənə hədəf seçmişsinizsə, nümunə seçmişsinizsə, çox uğursuz bir hədəf seçmişsiniz və nəticə heç də yaxşı olmayacaq. Dünən mənə dəyərlər saytından, deməli bizim dindar qardaşlarımızın saytından deməli, zəng vurdular və bir sual verirlər. Deyirlər ki, Təkin xanım, axı başqa insanlar da var, çox başqa fərqli insanlar da var ki, onlar
vaxtı ilə hakimiyyətdə hətta Yeni Azərbaycan Partiyasına təmsil olunublar, sonra bu fərqli mövqedədirlər. Bəs niyə məhz sizin üzərinizə bu qədər gəlirlər? Valla, mən də belə dedim ki, təvazökarlıqdan uzaq olsa da, yəni bilmirəm, yəni bu demək görünür ki, yəni bir ciddi qüvvə hesab edirlər, görünür ya nəsə bir nəsə var ki, bütün arsenallarıyla, bütün gücləriyle, imkanlarında olan, əllərində olan bütün imkanlarla üzərimə gəlir, amma yenə də demək istəyirəm ki, yəni mən hazıram, mən dünən dediyim sözü bir də təkrarlayacağım. Mən əgər, bu Milli Şura bu millətin ümid yeridir. Milli Şura Azərbaycan xalqının ümid çırağıdır və biz bütün ümidlərimizi bu təşkilata bağlamışıq. Və mən bu təşkilatda, yəni heç kimi demirəm, iki ad çəkəcəm, yəni Rüstəm İbrahim Bəyər kimi və Cəbil Həsənli kimi böyük ziyalılarımızla, nəhəng ziyalılarımızla çiyin-çiyinə durmağa, yəni özümdə durmaq qərarına gəlmişəmsə, görünür özümə arxayınam, öz qüvvəmə arxayınam, öz həyatımın şəffaflığına arxayınam, əks halda mən heç vaxt özümə ona layiq bilməzdim. Əziz bacılar, qardaşlar, sizlərin gözəl bayramıdır, bütün xalqımızın bayramıdır. Bayaq çıxışlarda da deyildi, Əli Bəy də bunu dönəndinə vurğuladı. 88-ci ildə bu hərəkət yarananda, yəni 88-ci ilin əvvəllərində idi bu hərəkətlərsə, onda mənim 14 yaşım var idi. Siz dediniz 15 yaşından yuxarı, mənim 14 yaşım var idi, amma məktəbdən biz də bütün o şagirdlər kimi qaçırdıq və mitinglərə gedirdik, mitinglərdə iştirak edirdik. Hətta ona görə məni məktəbdə cəzalandırmaq da istəyirdilər. Mən sizə, yəni heç vaxt cəhbənin üzvü olmamışam, mən azı yaşım çatmırdı buna görə. Ancaq o hərəkətdə hər kəs var idi, hamı var idi. Və mən də oxuduğum Hüseyin Cavid adına 132 nömrəli orta məktəbdən bütün sinif yoldaşlarım kimi, məktəb yoldaşlarım kimi, bütün xalqımız kimi o mitinglərdə milyonlarla insanlar iştirak edirdi. O mitinglərdə iştirak edirdim. Bayaq İlqar Bey çox gözəl dedi, o zaman bu hərəkətdə olmayan insanlara başqa cür münasibət vardı. Yəni, xalqını sevən hər bir insan, Sovetlər Birliyinin dağılmasını, imperiyanın çökməsini, azadlığa qoşulmasını istəyən hər bir insan bu hərəkətdə var idi. Və hətta deyim ki, buna görə bizim məktəblərdən, məktəbdə yəni cəzalandırırdılar, məktəblərin qapıları bağlanırdı. Biz də uşaqlarla o zaman çox unikal bir yol seçmişdik. Məktəbin qarşısını, məktəbdən qapılarını bağlayırdılar və açarlar adətən dərs hissə müdürünün cibində olurdu, heç kim qaça bilməsin. Biz də deməli, məhvi yollarla direktorun kabinetinin açarını tapmışdıq. Onun kabineti də birinci mərtəbədə idi, oradan pəncərədən uşaqlar qaçıb bu mitinglərə gələ bilirdilər. Yəni, bu o zaman xatırlayıram, o mitinglərdə 100 minlərdə insan var idi və o ruh mənim heç zaman xatirəmdə, mən unutmayacağım, yəni hər zaman xatirəmdə var. Meydanda 100 minlər var idi, amma heç kim bir-birinə qarşı kobud hərəkət etmirdi. İnsanların bir-birinə qarşı münasibəti ancaq bacım buyurun, qardaşım buyurun deyə bu qədər bir səmimi bir münasibətdir. İnsanlar arasında doğrudan da bir səmiyyət var idi. Hamını birləşdirən o milli ideyəydi, milli ruhudur, azadlıq istəyidi, Sovetlərin əsarətindən qurtulmaq istəyidi. Mitingdə 100 minlər var idi, amma o mitinglər zamanı bir insanın belə burnu qanamadı. Bir dənə xoşa gəlməz hadisə baş vermədi. Bir insanın bir əvlad malına, yəni birisi çantamız, ciblərimiz açıq idi. Bir insanın bir yəfiyinə bir adam başqa gözlə baxmadı və hətta dəfələrlə olmuşdu ki, çantamızdan pul yerə düşürdü, arxadan çağırırdılar. Yüzlərlə insanın içində təsəvvürsüz çağırırdılar və deyirdilər, xanım, bu kimin, yəni bunlar hamısı mən çox cavan olsam da, çox uşaq olsam da bunların hamısını mən xatırlayıram və doğrudan da tamamilə fərqli bir ruh var idi. Və o ruh düşünürəm ki, ölməyib, bu millətin içində var, dərindədir o ruh, amma o ruh bugün önə çıxmaqdadır. Və mən bayaq Cəmil mənimlə də biraz söhbət edirəm, mən artıq o 88-ci, 89-cu illərdə olan ruhu artıq bu cəmiyyətdə hiss edirəm. Artıq o ruh, yəni hiss edir özünü, insanlarda hiss edir. Mən yəni çox danışmaq istəmirəm, ancaq bəzi bir neçə məsələ tez şəklində, yəni ümumi şəkildə vurulamaq istəyirəm. O zaman millətin ruhu var idi və o ruh millət Azərbaycanı vəhdəti də olsa, yəni bu deməli, azadlığa qovuşdurdu. Deməli, Əbu Fəzl İkbəy prezident seçildi demokratik seçkilərdə, azad seçkilərdə, ədalətli seçkilərdə. Ancaq sonra necə oldu ki, bax bu hakimiyyət qorunub saxlamaq mümkün olmadı. Burada çox düşündürücü məqamlar var. Mən bayaq hörmətli Cəmil bəyə də onu deyirdim. Müəllimlərin maaşı bir il ərzində
bir ay, bir neçe ay ertesinde üç defa arttırıldı. Ancak hemen müellimler, yani xüsusi xidmət organlarının, yani belə deyək de, yaydığı şayələri Əbülfəz Elçibəyə qarşı, digərlərinə qarşı o şayələrin yayılmasında müstəsna rol oynadılar. Yani bak, bu düşünülücü məqamlardır. Və görünür ki, uzun müddətdə bizim əziyyət çəkməyimiz, uzun müddətdə bu xalqın müəyyən dərəcədə əzab əziyyətlərlə qarşılaşmasının yəni bir səbəbi də bax, budur ki, vaxtıyla mən üzr istəyirəm, bəlkə də biraz böyüklük çıxar, ancaq vaxtıyla biz görünür, yəni Əbülfəz Elçibəyə qarşı bir çox məsələlərdə haqsız olmuşuq və o haqsızlığın da bədəlini yəni artıqlamasıyla mənə elə gəlir ki, bir xalq olaraq bir toplum olaraq ödəmiş. Və mən istəyirəm ki, bu xalq bir daha o səhvləri təkrarlamasın. Yəni, bir daha etdiyimiz vaxtı da etdiyimiz səhvlərdən nəticə çıxarmağı bacaraq. Yəni, bu mənim qeyd etmək istədiyim əsas məqamdır. Bugün xalq cəbhəsinin bayramıdır və xalq cəbhəsi, sözsüz ki, növbədə bugün xalq cəbhəsi partiyası deməkdir, Azərbaycan xalq cəbhəsi partiyası deməkdir. Mən ilk növbədə cəhbəçiləri və örmətli Əli bəyi təbrik etmək istəyirəm və təşəkkürümü bildirmək istəyirəm. Azərbaycanda yəni milli demokratik qüvvələri Milli Şurasının, xalqın ümidkarı olan bu təşkilatın bir araya gəlməsində, yaranmasında göstərdiyiniz böyük fədakarlığa görə, böyük güzəştlərə görə, böyük doğrudan da belə deyək ki, kişiliyə görə mən cəhbəçiləri təşəkkürümü bildirmək istəyirəm və xüsusilə Əli bəyə təşəkkürümü bildirmək istəyirəm. Bu, fədakarlıq olmaqdır. Təkcə cəhbəçilərin fədakarlığı deyildi, həm səbəb başlı olmaqla müsabaçıların fədakarlığı da digər bizim müxalifəti təmsil edən müvvələrin fədakarlığı.